Rusiyanın Kiyev vilayətinə hərbi hücumlarından ən çox əziyyət çəkən şəhər İrpen oldu. Paytaxtın şimal qapısı olan bu şəhər təxminən bir ay Rusiya ordusunun nəzarətində qaldı. Onun azad edilməsi isə ağır itkilər bahasına başa gəldi. Hərbi obyektlərlə paralel yaşayış binaları, xəstəxanalar, məktəblər dağıldı. İnsan tələfatı oldu. Bu günlərdə isə şəhərdə canlanma var. İrpendə fəsadlar aradan qaldırılır. Bura şəhərin mərkəzi bölgələrindən biridir. Akademik Zərifə Əliyeva küçəsindəyəm. Məndən sağ tərəfdə isə oftalmoloq alimin adını daşıyan İrpen şəhər məktəbinin binası yerləşir. Gedən ağır döyüşlərdən binada zərər görmüşdü. Məktəbin 3 korpusdan ibarət binasının dam örtüyü qismən düşən mərmi nəticəsində çökmüşdü. Sarsıntılar səbəbiylə isə qapı pəncərələr, şüşələr yerlə bir olmuşdu. Azərbaycan dövlətinin dəstəyi ilə qısa zamanda məktəbdə yenidən qurma işləri başa çatdı və hazırda Zərifə Əliyev adına İrpen Şəhər Məktəbi yeni tədris ilinə hazırdır. Его высокоповажности Ильхаму Алиеву. Məktəbimizin yenidən təmir olunması və istifadəyə verilməsində əməyi böyük olan hörmətli prezident İlham Əliyevə təşəkkürümü bildirdim. Bir daha qeyd etməliyəm ki, şəhərimizin bu ağır günlərində Azərbaycan dövlətinin dəstəyini qəlbimizdə və günlük həyatımızda hiss etdik. Çox duyğulandıq, qürur duyduq. Həm dövlətimizə, həm də Azərbaycana təşəkkür edirəm. Çətin dövrdən keçirik və bilirik ki, haqqın tərəfində olan dostlarımız var. Məktəb İrpin şəhərinin ən böyük təhsil ocaqlarından biridir. Müharibə şəraitinə baxmayaraq, tədris artıq başlayıb. Ancaq hərbi vəziyyətlə əlaqədar təhlükəsizlik tədbirlərinə riayət əsas şərtdir. Valideynlər və şagirdlər təlimatlandırılır, həyəcan siqnalı zamanı dərslərə fasilə verilir. Təhlükə sovuşana dək müəllim və şagirdlər zirzəmidə gözləməli olurlar. Həyəcan siqnalları səslənir və ən qorxulusu odur ki, təhlükənin İrpen üçün yaxın və ya uzaq olmasını müəyyən etmək olunur. Uşaqları da məktəbə göndərərkən stres yaşayırıq. Dedik rədi, şkola vəstanavlıyıcı. Uşaqlara xoşdur əlbəttə. Məktəb yenidən tikilib və işləyir. Yaxşı təmir olundu, minnətdarıq. Təhlükə anında uşaqların sığına biləcəyi zirzəmi də var. Razıyıq. Qızım ikinci sinifə gedir. Yaxşıdır, amma həm də nigaranıq, sözsüz ki. İrpen kiçik şəhər olsa da, müasir Azərbaycan-Ukrayna əlaqələrində rolu böyükdür, xüsusilə təhsil və mədəniyyət sahəsində. Şəhərin əlaqədar qurumlarının Heydər Əliyev Fondu, təhsil idarələri və turizm sahəsində Azərbaycanla uğurlu əməkdaşlıq əlaqələri var. Bu çətin günlərdə Azərbaycan dövlətinin humanitar dəstəyini də İrpenlilər yüksək qiymətləndirir. Amal Alışarlı Azərbaycan Televiziyasının Şərqi Avropa Bürosu İrpen, Ukrayna